Kanalımıza müraciət edən Neftçala rayon Aşağı Surra kənd sakini Ağahəsən Salmanov bildirir ki, oğlu Nəriman Salmanov 2006-cı ildə hərbi xidmətdə olarkən mina partlaması nəticəsində ağır yaralanıb. Durumu ilə əlaqədar dəfələrlə müraciət etməsinə baxmayaraq, ona təqaüd verilmir. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək, iki uşaq atası olan Nəriman Salmanovun 15 ildir bu durumda olmasını diqqətə çatdıraraq ona yardım edilməsini xahiş edir. Hər vaxtınız xeyir olsun, əziz dəyərli dostlar, sizlərin hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirəm. Çünki siz bunu etməklə bizim çəkiliş etdiyimiz daha bir qazi ailəsinin problemini istimalləşdirmiş olursunuz. Əziz dəyərli dostlar, bir dəqiqə hal-hazırda biz Neftçala rayonunun Aşağı Surra kəndində Salmanov Nərman qazi qardaşımız Salmanov Nərmanın evindəyik. Problem isə yenə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Tibbi Sosial Ekspertiziya Komissiyasının qazi qardaşımızın və həmçinin Papanidenin Mərkəzi Klinik Hospitalının həkimlərinin günahı üzbatından 2006-cı ildən bu günə qədər vətəndaş futbol topu kimi ötür-ötür oyununda qalıbdır. Zəhmət olmasa atmanın yazı deyin. Mən Salmanov Asən Ağayrovu. Aha, bu sizin atası, Nərmanın atası. Telefon nömrənizə deyin. 050-441-54-39. 050-441-54-39. Aha, sizin oğlunuzu 2006-cı ildə yaralanıb, belə mi? Bəli. Belə yataq vəziyyətindədir. Səncəl 23-cü, bəli. Evet, ağciyərində, əyağında, ürəyində askol var. Ürəyində askol var, bir də belində 5-ci məqrasümündə askol var. Askol var, yəni mən belə sadalarım. Və bir günə qədər pensiya təyin olunmuyor. Bəli, ayın 23-cündə vırılır. Hansı ayın 23-cündə? Yanvarın. Yanvarın 23-cündə. Yanvarın vırılır, mən bilə fevral ayında. Aha. İmtina gəlib, amma mən mart ayında mənə çağırıblar, göndəriblər burada mərkəzi, regional meçəkdən göndəriblər mənə Bakıya da, mərkəzi meçəkə, Bakıya. Gezmişəm oraya, orada uşağın sənədi, bu uşağı da aparmışam, maşın tutup aparmışam, uşağın sənədini vırıblar ki, bu uşağın sənədləri araşdırılır. Aha. Qayıtmışam dala, iyunun 29-unda mərkəzi meçəkə mənə zəng, oğluma zəng gəlib. Aha. Oğlum açıb telefon deyib ki, sənədləri kiçəri kopyaliyirsən, göndərimizə. Yox, gəlirsiniz bura. Yenə təzin gəlin bura. Uşağı götürüb aparmışam oraya yerə, maşın tutub aparmışam uşağı oraya. Saat 11-də bizi qeydətə alırlar, saat axşam çağı 4-də girmiş uşaq girib ora həkim komissiyasına. Mən deyəmişəm qanada polis orada. Uşağa çıxan demək ki, 2 gün sonra telefonu SMS gələcək. Haqqında. 2 gün əvvəzində bir həftə tam olub, 2-ci həftənin tamamına bir gün qalmış. Təzən zəng gəlib oğluma ki, gedirsən rayondan anketi alırsan, şəxsiyyət qətirsən, gəlirsən regionalya, Səlyana. Səlyana gəlmişik. Regionalya 290-da gəlmişik, 290-da baxıb və deyib, sən buranı öz gəlmişsən, Bakıya gəlmişsən. Mən demişim, Bakıya gəlmişik 29-da. Bakı bura, yəqin, burda sizdən gəlmişsən, gəlmişsən, bilmirəm, sən sən... Uşağın atı üstündən keçirən şəxsiyyət vəsqəsi üçün ki, sən çıx get Bakıya. Mən Bakıya həkim sənə ərsəm. Ondan bəri də xəbər yoxdur. Ondan bəri xəbər yoxdur. Uşağım ancaq həkərəm, sən burada Neftçalada. Bəs necə müalicə elətdirirsən? Neftçalıya aparıram. Birinci gün aparacam Neftçalıya. 10 gün yatacaq orada. Elman doktor, baş həkim Elman doktordu. Neftpatolog Oxtay doktordu. Bir də ki, meçəs sırası var, baş meçəs sırası, Aliyyə xanım. Qəşəklə, oğluma yəni güzəl çatan qulluğu ağrış etsilərlə 10 gün yatırıq çıxardı. Aydın, boşlar burada, səhiyyənin borcudur, vətəndaşa xidmət edin, vəfil üstə qazi. Yəni, bu sahib babayım, cənab sahib babayım, hər şey doğrudan da, yəni, yaxşı deməkdə adam dili gəlmir, yəni, vətəndaşı niyə git gələ salsın, niyə söründürməkçi salsın, sən şəffaflığın budur mu? Yataq xəstəsində, adamı iki dəfə Bakıya əqvə gətirirsən qazini, sənə təzən bir də göndərsən regionala, sonra hansısa bir tərbiyyəsizə kimin götür sənədi vətəndaşı üstadır, əmənlik deyil, git Bakıya, başa üçün, niyə git gəlmə düşməlidir? Niyə bunu incidirsən vətəndaşı, niyə bu vəziyyətə salsın ki, vətəndaşı, o qapı mənim, bu qapı sənin şey eləməlidir. Adam gedib vətən uğrunda canım fədə elibdir, adam miniyə düşübdür, bu vəziyyətə qalıbdır, uğruna getməyib, evində həyatda işləyəndə taxta belinə baxmayıb, deyəsən günah mənim deyil. Niyə incidirsiniz vətəndaşı, niyə vətəndaşı bu vəziyyətə salırsınız? Bir daha zəhmət olmaz, Tomas At familiyasını deyək oğlumu. Salmanov Nərman Ağasən oğlu. Salmanov Nərman Ağasən oğlu. Telefon nömrəsi 050. 441, 54-39. 54-39. Mən burada Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin Tibbi Sosial Ekspertiziya Komissiyasına
xahiş edirəm ki, vətəndaşın şikayətinə laqeyd yanaşmasınlar, diqqətlə yanaşsınlar və vətəndaşın pensiya təyinatını təmin edəsin. Adam 30 neçə yaşı var ya, arkadaş. 34 yaşı var, 2 kərpəsi var. 2 kərpəsi var. Heç yerdə gəlirim yoxdur. Allah, heç yerdə mən işləmirəm, yoldaşım işləmir. Bir dənə budur, bu da ki, 2017-də beləcək. Ama görsüz ne durumdadır, görsüz ne vəziyyətdədir. Bir manatda məvazi verirdik. Heç nə yoxdur. Heç kəs nə maaş. Sosial yardım zadlanmışlar. Heç can vermirlər. Mən inanam ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Cənab Sahib Babayev vətəndaşın şikayətini diqqətlə saxlayacaq, onun ünvanını sosial yardım, pensiya təyinatına böyük dəstək olacaq. O, Cənab Nazirimiz şəffafdır, ədalətlidir. Belə şeyləri üstün tutan adamdır və təşəkkür edirəm. Əziz dəyərli dostlar, sizin də problemləriniz varsa bizimlə əlaqə saxlayın 050-210-27-35. Mən müstəqil jurnalist Xəyyam Salmazadə. Təşəkkür edirəm.